Baş nazir deyib ki, İran nüvə silahının yaradılması proqramına malik olmadığını dair yalan danışır. İranla nüvə razılaşması yalan əsaslanır. İranın xarici işlər nazirinin müavini Abbas Əraqçı isə İsrailin baş naziri Benyamin Netanyahunun son bəyanatını cəfəng şou adlandırıb, Netanyahunun Trampın hər tərəfli birgə fəaliyyət planı ilə bağlı qərarını gözləməsi bunun bir teatr olduğunu göstərir. İsrail isə səhnədə ən yüksək səviyyədə rol oynadı deyə Abbas Əraqçı qeyd edib. On the sectarian issue. İranın xarici işlər naziri Məhəmməd Cəvad Zərif isə deyib ki, İsrailin Tehran'da gizli hərbi nüvə proqramının olmasına dair ittihamları köhnədir və ötən illərdə Atom Enerjisi üzrə Beynəlxalq Agentlik tərəfindən baxılıb. Onun sözlərinə görə Amerika prezidenti Donald Tramp sövdələşməni ləğv etmək üçün qurum tərəfindən əvvəllər nəzərdən keçirilən başqa cür ifadə edilmiş köhnə bəyanatlardan yapışıb. Amma Amerika da İranın nüvə silahının istehsalı üzrə gizli proqrama malik olmaqda günahlandırıb. Bu barədə Ağevin rəsmi Twitter səhifəsində bildirilir. İsrail Failin İranın nüvə proqramı ilə bağlı bəyanatına gəldikdə, bu faktlar Amerikanın uzunmüddət bildikləri ilə üst-üstə düşür. İranın nüvə silahının istehsalına dair əsaslı və gizli proqramı var deyə məlumatda deyilir. Məsələyə münasibət bildirən Amerika prezidenti Donald Tramp isə növbəti dəfə İranın nüvə proqramına dair razılaşmanın pozulmasını istisna etməyib. 7 ildən sonra bu müqavilənin müddəti başa çatacaq və İran yenidən nüvə silahı yaratmağa başlayacaq. Bu qəbul edilməzdir. 7 il demək olar ki sabahdır. Bu demək deyil ki, biz hazırki razılaşmanı müzakirə etməyəcəyik, amma Bu Amerika üçün dəhşətli razlaşmadır deyə Trump əlavə edib. O, nüvə razlaşması ilə bağlı son qərarı Ordubeşdin 22-sində verəcəyini bildirib. Qeyd edək ki, Ordubeşdin 22-sində Donald Trump İran'a qarşı qadağaların dondurulmasının uzadılmasına dair qərar verməlidir. Avropa diplomatiyasının rəhbəri Federika Mogherini isə bəyan edib ki, İsrailin baş naziri Benyamin Netanyahunun səsləndirdiyi bəyanat İranın nüvə razlaşmasının müddəalarını pozduğunu sübut etmir. Netanyahunun bəyanatında eşitdiyim İranın hər tərəfli birgə valet planına dair öhdəliklərini yerinə yetirmədiyinə sual altında qoymadı demə o gerini vurğulayıb. Rusiya prezidenti Vladimir Putin də baş verənlərə münasibət bildirib. O deyib ki, hər tərəfli birgə fəaliyyət planını imzalayan bütün tərəflər öz öhdəliklərini ciddi şəkildə əməl etməlidirlər. Bu barədə Rusiya prezidenti Vladimir Putin İsrailin baş naziri Benyamin Netanyahu ilə apardığı telefon danışığında söyləyib. Söhbət İsrail tərəfinin təşəbbüsü ilə baş tutub. Kremli mətbuat xidməti bildirib ki, söhbət zamanı tərəflər İsrail baş nazirinin Orbeyştin onunda səsləndirdiyi bəyanata nəzərə alınmaqla, İranın nüvə proqramına dair hər tərəfli birgə fəaliyyət planı ətrafında vəziyyəti müzakirə ediblər. Vladimir Putin Rusiya yanı mövqeyini təsdiqləyib. Beynəlxalq sabitliyin və təhlükəsizliyin təmin edilməsi üçün çox vacib olan plana bütün tərəflər riayət etməlidir deyə məlumatda qeyd olunur.